İndi təqdim edəcəyimiz süjetdə Gəncədən olan bir heykəltəraş haqqında danışacağıq. O heykəltəraş ki, vətənə, torpağa eləcə də şəhidlərə olan sevgisini özünün əl işi sənəti ilə göstərir. Mən ümumiyyətlə şəhidlər keçənlə düzətməmişdən qabaq onun o keçdiyi hərbi də, müharibə şəhidində keçdiyi yolu nəzərə alıram. Yəni özümcə onun mütaliə eləyirəm. Onları canlandırmaq üçün onların belə deyim birinci gözündə olan gözlərində olan o əzəmət, o şəhidlik ruhu məni ləzəllədir, belə deyim. Və o cümlədən də istəmişəm həmişə bunu əks edeyim. 130 ilə yaxındır ki, heykaltaraş Qasım Qasımov təmannasız olaraq şəhidlərin heykəlini düzəldir. İstər 1-ci, istərsə də 2-ci Qarabağ müharibəsində şəhid olan soydaşlarımızın xatirəsinə bədəlləşdirir. Deyir, bunu etməyə ona atası Fəxrəddin kişi vəsiyət edib. Hazırda da bu işi qürurla, fəxrlə yerinə yetirir. İndiyə kimi 76 şəhidin heykəlini düzəldib ki, onlardan 41-ci 1-ci, 36-sı isə İkinci Qarabağ müharibəsinin şəhidlərdir. Bu şəhidlər isə Gəncə ilə yanaşı Şəmkir, Daşdağsən, Qazax, Tovuz, Yevraq, Mingəçevir və Bakı şəhərindən olanlardır. Bizim ümumiyyətlə bütün şəhidlərimizin müharibədə olan dəvrini bir filmdir, bir kinodur. Yəni onların həyat tərzi çox çətindi. Onların hər birinin həyat tərzinə böyük bir film çəkmək olar. Allah rəhmət eləsin. Qəmalt Məmmədov Latif oğlu bu Kəlbəcər rayonundan da əslən budur bizim ikinci Qarabağ döyüşlərində şəhid olmuşdu. 2 martdan başqa çox şəhidlərim olubdu. Sadəcə o, bu dəqiqədə Zəngəzur deyirlər. Prosti pisis sadəcə vaxt lazımdır ki, birini qutarıb o istinə keçəsən. Hazırda Gəncə şəhər Uşaq İncəsənət Məktəbində təsvir incəsənət müəllimi işləyən Qasım müəllim deyir ki, şəhid əsərini yaratmaq çox çətin olmaqla yanaşı məsuliyyətli və şərəflidir. Çünki burada şəhidin qəhrəmanlığı əksini tapmalıdır. Buna görə də bir heykəlin üzərində 2 aya yaxın vaxt sərf edir. Səfər bayramımızdan əlaqədar olaraq Azərbaycan əsgərinin böyük bir abliyomda, belə deyim, formada istiram Azərbaycan əskərin eliyim. Və indi o da indi baxaq görə rəhbərlər hara məslər görər böyük bir şəkildə, yəni ümumi kompozisiya eləmə fikrim var. Gəldilər. 2011-ci ildən Azərbaycan rəssamlıq ittifaqının üzvü olan Qasım müəllimin əsərləri beynəlxalq müsabiqələrdə də sərgilənib. Sənətkar həmçinin Azərbaycanın bir neçə bölgəsində ucalan 20 Yanvar və Xocalı kompozisiyalarının da müəllifidir. Gördüyünüz bu kompozisiya Şuşa kompozisiyası adlanır və heykəltəraşın əl işlərindən biridir. Kompozisiyanın üzərində üçrəhli bayrağımız, buta, həmçinin xarı bülbül özəyxsinə tapıb Şuşanın azad olmasına həsr olunub bu kompozisiya və heykəltəraşın arzusu da bu kompozisiyanı Şuşada görməkdir. Elnur Vahidovlu, Semirəlzadə Gəncə